Anonslarımızdan da görmüşdünüz, bildirdik ki, canlı bağlantımız olacaq. Birləşmiş Millətlər Təşkilatının Haqa şəhərində yerləşən Beynəlxalq Ədalət Məhkəməsində Azərbaycan və Ermənistan iddiaları üzrə proses bu həftə də davam edir. Bugün Xarici İşlər Nazirinin müavini Elnur Məmmədovun rəhbərliyi ilə ölkəmizi təmsil edən nümayəndələr məhkəmədə öz arqumentlərini təqdim edəcəklər və Ermənistanın irqi ayrı seçkiliyi ilə bağlı təqdim etdiyi əsassız ittihamları dəlillərlə ifşa eləyəcəklər. Ötən həftədən başlayan proseslər Real TV-nin Avropa Bürosunun müxbiri Xatirə Sərdar qızı vasitəsilə biz ictimaiyyətə çatdırmışdıq və o da bu prosesləri çox yaxından izləyir. İndi də biz Haqaya bağlanırıq. Həmkarım Xatirə bizimlə birbaşa bağlantılı olacaq və məhkəmə prosesi ilə bağlı ən son məlumatları bizə çatdıracaq. Xatirə, hər vaxtın xeyir olsun. Haqadasan və bizə məhkəmələrlə bağlı, məhkəmədəki son proseslərlə bağlı ən son məlumatları çatdır zəhmət olmasa. Hər vaxtınız xeyir olsun. Salam Elcan, hər vaxtınız xeyir olsun. Bəli, Real Avropa Bürosu Haqa Beynəlxalq Ədalət Məhkəməsindən Hadisə rayonundan öz fəaliyyətini davam etdirir. Artıq bugün məhkəmə başladı. Yerli vaxtla saat 10-dan başlayan məhkəmə prosesində sənin də qeyd etdiyin kimi Azərbaycan nümayəndə heyətinin rəhbəri Elnur Məmmədov ilk olaraq çıxış etdi və Elnur Məmmədov çıxışı zamanı hakimlərin diqqətinə çatdırdı ki, mənim bəzi qeydlərim var, istəyirəm o qeydləri əsasən sizin nəzərinizə çatdırım. Azərbaycan əraziləri işğaldan azad etdikdən sonra orada çox böyük bir dağıntılarla rastlaşdı və Azərbaycan işğal dövründəki ərazilərində gördü ki, ermənilər tərəfindən Azərbaycanın bütün tikilləri, tarixi, mədəni və dini tikilləri dağıdılıb. İşğal altında olduğu müddətcə ermənilər əslində Azərbaycan ərazilərində daş üstə qoymayıblar. Bundan başqa ermənilər 30 il Azərbaycan ərazilərini işğalda saxladılar və bununla belə Azərbaycanın ekologiyasına da ciddi zərər vurdular. Bütün bunlarla bağlı Elnur Məmmədov hakimlərin nəzərinə çatdırdı ki, Azərbaycan tərəfinin əlində yetəri qədər faktlar var və bu faktlar da məhkəmənin diqqətinə çatdırılır. Bundan başqa Elnur Məmmədov bildirdi ki, ermənilər etnik azərbaycanlıların işğaldan azad olunmuş ərazilərə yenidən geri qayıtmasını ermənilər tərəfindən məqsəd yönlü şəkildə ləngiməsi faktları da aşkarlanıb. Bu da onunla bağlıdır ki, ermənilər həm işğal dövründə, həm də daha sonra bizim aşkar etdiyimiz mina və mina tələlər var ki, bununla bağlı da bizim əlimizdə yetəri qədər sübutlar var və bu sübutları da tapmağa həmin o ərazilərdə davam edirik. Və beləliklə də Azərbaycan tərəfi əslində həm ötən həftə, həm də bu həftə məhkəmədən istəyir ki, ermənilərin tələbləri rədd edilsin. Çünki Azərbaycan tərəfi hakimlərin nəzərinə çatdırır ki, ermənilərin əslində əsassız tələbləri heç bir hüquqa söhkənmir və 1965-ci il irqi ayrı seçkiliyin bütün formalarının ləğv edilməsi haqqında konvensiyanı dəstəkləmir. Beləliklə də əslində ermənilərin güya azərbaycanlılar tərəfindən onların əsirlərinə və yaxud da yerli insanlarına münaqişə dövründə də edilən zorakılığın heç bir əsasının olmadığı məhkəməyə sübutlarla təqdim edildi və bir daha məhkəmənin diqqətinə çatdırıldı ki, ermənilərin məhkəməyə Azərbaycan üçün təqdim etdikləri bütün sənədlər əsassızdır və məhkəmə bu sənədlərə baxmamalıdır. Hələ də Azərbaycan tərəfinin çıxışları davam edir. Əslində, yerli vaxt ilə saat 1-ə qədər davam edəcək məhkəmə prosesi. Bugün, dediyimiz kimi, ötən həftədən başladı. Bu, növbəti bir mərhələdir. Artıq Azərbaycan və Ermənistan arasında irqi ayrı seçkiliyin bütün formalarının ləğvi haqqında Beynəlxalq Konvensiyanın tələbinə uyğun olaraq 3 ilə yaxındır ki, məhkəmə prosesi davam edir. Vaxtaşırı tərəflər bir-birlərinə qarşı iddialar qaldırırlar və bu iddialarla bağlı da açıq dinləmələr keçirilir və bu dəfəki proses əslində biraz daha uzun bir proses idi. 2 həftə davam etdi, ötən həftə başlayan və bu həftənin sonuna qədər davam edən açıq dinləmələri izləyirik. Dediyim kimi, Azərbaycan tərəfinin bu həftə əslində iddiaları üzrə məhkəmə prosesidir və Azərbaycan tərəfi öz haqlı mövqeyini məhkəmənin qarşısında
hüquqa dayanan, beynəlxalq hüquqa söykənən əsaslarla müdafiə etməyə davam edir. Sabah da məhkəmənin növbəti günü olacaq və 5-ci gün isə, həftənin cümə günü isə bu dəfəki proseslərin son günü olacaq Haqa Beynəlxalq Ədalət Məhkəməsində. Diqqətinizə çatdırım ki, əslində məhkəmə ilə bağlı müsahibələrimiz də olacaq. Elnur Məmmədovdan da eksklüziv olaraq yəqin ki, məhkəmənin bugünkü gedişatı ilə bağlı da müsahibə alaraq izləyicilərimizin diqqətinə çatdıracağıq. Məndə hələlik olan məlumatlar, bütün məlumatlar bunlardır Elcan. Məlumatlar yeniləndikcə təbii ki, Realın izləyicilərini də məlumatlarla tanış edəcəyik. Təşəkkür edirəm Xatirə. Biz də səbirsizliklə məhkəmənin qərarlarından bağlı xəbərləri sizdən eşitməyi gözləyirik. Çox sağ olun.